savunmada. Vay Deyucun. Cəhdi devam edir Qarabağ komandasının. Ötürmə qapı qarşısında top meydandan çıxır. Ama yok, top meydanda kalıp geri ötürmə zərbə endirmək lazımdı. Ama solanda müdafiəçilər yaxşı oyun görüşündeki səhv her şeyin üstünde kat çekti. Bu arada görüşün baş hakkı Sadıqov. Ama topun yakınında artık biz görüyoruz ki yalnız Reynaldo dayanır. Reynaldo'dan zərbə ve top kapının üstünde meydana terk edip çok kuvvetli zərbəydi Reynaldo'dan. Brazilyalı seyirbaz deyirdim ben ona. Doğrudan da ötürmüyorsun da fantastik oyunuyla yadda kalır. Antagolli merkez ötürmə. Çok yaxşı topa nəzarət edir. Qarabağ komandası ama top meydana terk edir. Tabii ki yüzüm devam edecek. Sol cinahla rəqibin müdafiəsini yarmağa çalışır Qarabağ komandası. Çok güman ki ötürmə olacak. Ötürmə, müdafiəsində səhvildi zərbə və top kapından keçmedi. Necə oldu ki top kapından keçmedi həmin o vəziyyətdə? Rəşadın ötürməsi yaxşı alınır. Uzaqdan zərbə və top kapından yenə. Artıq 14-cü dəqiqəyə start verildi. Rudar 0, Qarabağ 0. Bakıda olduğu kimi hələ ki bu vəziyyətdə çox kobud bir səhv ama bəxtimiz... Artık topu məcbur olur ki Bədavi Hüseyni arxaya ötürsün İbrahim Şehiç. Onu da bəzən oy oy oy. Cərbə nəticəsində və burada Reynaldo onu qabaqlama mümkün olur ama hücumu devam etdirir. Maksim Medvedev ötürmə qapı qarşısında top uzaqlaşdırılır yenə də. Rut hər mövsüm uğurlu işləriyle diqqət çəkir. Uzaqdan zərbə və qapçı İbrahim Şehiç topu tutur. Qapçısı. Bir daha baxırıq. Yaxşı oynayır öz mövqeyində yenə Rəşad Sadıqov. Bunu bile top Benatar'a qayda. Uzaqdan zərbə Şehiç yerindədir. İbrahim Şehiç kapıdan gol bırakmamaqdır. Və elə heçəçəklə penaltilərdə qalib gəlməkdir sanki. Zərbə və top kapısına meydana tərk edir. Miro Yovanovic nəzarət edir. Uzaqdan zərbə elə deyə. Qarabağ 0. Richard Almeida uzaqdan zərbə. Dəqiq olmalı. Bəxtinə yayınır Richard Almeida. Bir daha baxırıq onun vurduğu zərbəyə. Vaydı və müxtəlif şəraitdə maçı seyredən şəxslər də görüntüyə gəlir və top qapı qarşısında ötürdü. Gol! Və belə bir vəziyyətdə Qarabağ futbolçuları nəhayət ki qol vurmağa nail oldular. Reynaldo! Reynaldo Qarabağın heyətində daha bir gol vurur. Heç kimin gözləmədiyi bir anda biz anarkeşləri seyredərkən Qarabağ hücum təşkil etdi və nəticədə gol vuruldu. Antagolinin ötürməsindən sonra Reynaldo tək toxunuşla topu rəqib qapısına göndərir. Maçın 57-ci dəqiqəsində Rudar 0, Qarabağ 1. Agolinin ötürməsi və Reynaldo bu dəfə hədəfdən yayınmır. Görüşü dayandırır. Almeyda. Top merkeze ötürülür. Sol cinahta topu kabul eden futbolcu Cavit Tağıyev'di. Tağıyev'in ötürmesi kapı karşısına zərbə və son anda bak belə deyərdim Rudar'ın bəxti getirdi ki hesab açılmadı. Top kapı karşısına ötürülür və Şehiç. Topu Richard Almeida. Almeida. Tağıyev topladı. Merkeze ötürmə. Coşkun Diniyev uzaqdan zərbə. Çok kuvvetli zərbəydi lakin dəqiq olmalı. Bir daha seyredirik. Cavit Tağıyev, Coşkun Diniyev. Önündə demək olar ki heç kim yoxdu. Rahat şəkildə topu qəbul etdi. Zərbə burada 9 nömrə futbolçu topu qəbul etdi. İvan Knejeviç. Və bəxtimiz gətirir. Və Almeida. Topu rəqibdən uğurluyur və hücuma başlayır. Əla ötürmə alınır. Reynaldo sol tərəfdə tamamilə boşdur. Topu onu ötürmək lazımdır və hakimin qərarı nədir? Penalti olacaq mı? Olmadı. Hakim penalti təyin etmədi. Bir qədər şübhəli qərarı idi amma hər halda. Qarabağ hələ də hücumu davam etdirir. Növbəti cəhd olacaq. Qol vurmaq üçün ötürməyə keçmir. Almeida zərbə mövqeyindədir. Almeida!